Gördüyünüz bu binada yaşayan sakinlər problemin girdabına elə düşüblər ki, bu çətinlikdən çətin ki, yaxa qurtara bilsinlər. Evin içində gəzən sıçovlular, sökülmüş pilləkənlər, çürük taxtalar, ucuq damlar, bir sözlə, bütün bu gördükləriniz bu binanın sakinləri üçün tanış mənzərədir. Sakinlər deyir ki, 1895-ci ildən bu binada məskunlaşma var. Əsrlərə şahidlik etmiş bu bina indi istismara tam yararsız haldadır. Burada yaşayan 15-dən çox ailə artıq yarım əsirdir ki, canlarını dişlərinə sıxıb şamaq uğrunda mübarizə aparırlar. Artıq səbirkə asası dolub daşan sakinlər həyəcan təbili çalıb problemə müraciət ediblər ki, bəlkə onların da bitib tükənməyən problemlərinə əncam çəkən tapıla. 3 yaşında uşağım, nəbə. Az qalmışdı ki, ordan yıxılsın. Daş ayağının altından qaçaq. Xoşbaxtlıqda uşaq bir atdım dala gedə. Gəlin də aşağı düşə daşda gəlinin biz qabağında düşər. Sövrə вообще şey, bu 3 dənə pelikan safsem uçdu. Görünür dedik mən pelikandan aşağı düşə bilmirdim. Görün nə vəziyyətdədir. Ev sirkələnir. Evimiz uçuq vəziyyətdədir. Qonşularla üz-üzə gəlmişik. 3-cü mərtəbə qalxıb düşə bilmirdi bu qonşumuz. Pelikanı uçuldu. Betonda 120 pelikanlıdır. Qalxıb düşə bilmir. Səhər-səhər üzümüzü yuya bilmirik evimizdə. Ki avu eləməsə uçulacaq başımıza. Bütün çat verir bu. Uçulub Sakinlər həmçinin binanın yaxınlığında yerləşən bazarın onlara gündəlik həyatlarında əməlli çətinlik yaratdığını deyirlər. Çıxanda heç qırağı tutmuruq ki, əsir, palta rəsə bilin, asa bilmirik. İkinci dəki hamısı taxta karkasdır. Bir dənə yanğın olsa, fövqəladə girə bilmir bu həyətə. Piləkanlar uçur. Demək olar ki, neçə dəfə başımıza uçub. Bina özü çarptıb. 2-3 piləkan birdən ovulur, tökülür. Da 120 yaşı var binanın. Necə olmalıdı ki, vaxtı gedib Binanın həyətində daha dəqiq desək, ikinci mərtəbənin beton hissəsində bitən ağac isə sakinlər üçün gün keçdikcə təhlükə mənbəyinə çevrilir. Bir çoxlarınızda sual yara bilər ki, ağac sakinlərə nə təhlükə yarada bilər? Səbəblərini elə sakinlərin öz dilindən eşdəy. Problemimiz bu ağacdır, ikinci mərtəbədə bitib, amma kəsilib, neçə dəfə kəsilib. Sadəcə o kökü dəərindədir. O böyüdükcə yəqin ki, aralayacaq da divarı. Bu insaba o da uça bilər. O da uçdu ilə hamsı uçacaq da. Neçə illik ağacdır, kəsir yenə bitirir. Mekədə kəsməsəydi binadan hündür olardı. Amma da kökü yəqin ki aşağısı çatıb ki oralar çatdıyıb da. Binanın yaxınlığında yerləşən bazarın rəhbərliyi ilə əlaqə saxladıq. Bazardan müdir müavini vəzifəsini icra edən İskəndər Quliyev deyir ki, o binanın bizim bazara heç bir aidiyyəti yoxdur. Hətta piləkənlərin qəzalı vəziyyətdə olması ilə bağlı onlara yardım da göstərmək istəmişik, amma onlar buna etiraz edərək ünvanə yolladığımız fəhlələri belə ərazidən uzaqlaşdırıblar. O ki, qaldı binanın sonrakı ağibətininə, bununla bağlı Fövqəladə Hallar Nazirliyinə müraciət etdik. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Məddiyeva bina ilə bağlı araşdırılma paraldığını bildirdi. Araştırmanın nəticəsi məlum olduqdan sonra münasibət bildiriləcək. Belə olan halda sakinlərə də bizə də araştırmanın nəticəsini gözləməyə qalır.